Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Həmişə güldürürdüm. Bu dəfə ağlattı. Ətəsir dairəsi ə proqramının növbəti buraxılışı kövrək anlarla yadda qalıb. Son xəbər. Az olaya istinadən xəbər verir ki, studiyada söhbət valideyn-övlad münasibətindən açılıb. Bu zaman verilişin qonağı aktyor Ənvər Abbasov kövrələrək mərhum anasından bəhs edib. Valideyn cənnət qapısıdır. O qapılardan istifadə etmək lazımdır. Cənnətə girmək istəyirsənsən, ana atana qulluq etməlisən. Mənim qapılarımın biri bağlıdır, digəri açıq. Anamın məzarına gedib, onunla danışıram. Hər dəfə də ağlayıb gedirəm evə. Onunla olduğumuz yerlərə bir də gedə bilmirəm. Nə qədər ki, yaşayırlar valideynlərinizin qədrini bilin. Çünki siz də qocalacaqsınız, insan nə edirsən başına gəlir. Valideynə necə olacaqsansa, övlad da sənə elə olacaq.